Azərbaycanın görkəmli xadimi olmaqla yanaşı, həm də ölkənin neft sənayesinin banilərindən biri olan Hacı Zeynalabdin Tağıyev 1823-cü ildə Bakıda kasıb başmaqçı ailəsində anadan olub. 10 yaşında atası onu bənna yanına usta köməkçisi işinə düzəldir. O, bir müddət sonra tikinti ustası və təşkilatçısı kimi tanınmağa başlayır. Bir neçə il belə çalışdıqdan sonra Tağıyev 1873-cü ildə iki nəfərlə şərik olub Bibi Heybətdə yer icarəyə götürür. Lakin quyuların heç birindən neft çıxmadıqda şəriklər torpağı satmaq qərarına gəlirlər. Bu qərarla razılaşmayan Zeynalabdin şəriklərinin də torpaq payını alır. Nəhayət günlərin birində neft quyularından biri fontan vurur. Beləliklə, başmaqçı tağının oğlu Zeynalabdin milyonçu Tağıyevə çevrilir. O, Azərbaycan xalqının tarixinə milli kadrların hazırlanmasına böyük təsiri olan bir xeyriyyəçi mesenat və milyonçu kimi daxil olub. Tağıyev ölkədə incəsənət, jurnalistika və təhsilin qurulmasına və inkişaf etdirilməsinə yardım göstərirdi. Bütün var dövləti əlindən alınan Tağıyevə bir zamanlar təhsil almasında mühüm rol oynadığı Nərman Nərmanov köməkliyi edir. Ona yaşamaq üçün Mərdəkandakı bağ evində sığınacaq verir və xeyriyyəçi ömrünün sonuna kimi burada yaşayır.